İlkin mən təzəli iki saat azal təsmişam. Düşünürəm ki, hal-hazırdakı məqamda mən müsahibə verməyim düzgün deyil. Çünki 2 ay ərzində mənim nə telefona çıxışım var idi, nə mətbuata çıxışım var idi. Mən ancaq Azərbaycan televiziyalarına baxırdım və Azərbaycan televiziyalarını yaxşı bildiyim üçün, yəni nəyə qadir olduqları o səviyyəsini bildiyim üçün, yəni mənim üçün vaxt lazımdır ki, 1-2 gün ərzində, bu 2 ay ərzində nələr baş verib, nələr mənim haqqımda yazılıb, kimlər nə yazıb, onları araşdırıb, analiz eləyim, ondan sonra geniş müsahibə veriləcək. Hal-hazırda ki. Sizin aclığınızla bağlı, yəni hökumət bir mənalı şəkildə bildirir ki, aclıq elan etməyibsə. Bu barədə birinci gün mətbuat konfransında açıqlama veriləcək. Çox sağ olun.